Dostlar kanalıma hoş geldiniz. Yepyeni bir video ile sizlerleyim. Dostlar bugün çok önemli bir mövzu hakkında danışacağız. PUBG Mobile oynamak için en ideal telefon hansıdır? Tabii ki burada ben bir neçə telefon seçmişim. Her ayın yani cibine uygun telefonlar olacak. 400 manatdan, kıymetler 400-450 manat civarından başlayarak 2500 manata kimi, yani en son çıkan, en bahalı, orta kıymete her cür telefon hakkında danışacağız burada. Sırf oyun oynamak için, sırf PUBG olsun, Call of Duty belə ağır oyunları, 4-5 GB'dır oyunları rahat açması, tezliyi, aktivliği daha yaxşı olan telefon hansıdır? Bunun hakkında danışacağız ve hansılardır? Her kıymete uygun, tabii ki öz belə deyim də, kıymet aralığının en ideal telefonları var. Bu arada çox da telefonlar, hattından artık çox telefon çıxır, müxtəlif firmalar var. Onlar arasında en yaxşıları hansıdır, game için, oyun için en güzelleri hansıdır, onları seçib sıralamışam. Ekran ölçüləri, prosesorları olsun ve qiymətləri hakkında da məlumat verəcəm. Başlayaq videomuza. Deməli, ilk videomuz 450-470 manat, 500 manat civarında olan telefon Note 8'dir, Xiaomi Note 8, yəni belə desək Redmi Note 8. Bu telefonda deməli Snapdragon 665'dir prosesoru, yəni bu prosesor çox güclü olmasa da PUBG Mobile'ı akıcı və HD atması üçün yetərlidir, yəni bəs edir. Ekran ölçüsü 97.4 kvadrat santimetrdir, bu da elir 6.3 inç, yəni balaca deyil, normaldır, idarə edərək. Bu 64'lü yaddaşlığı istifadə edəsiniz daha yaxşıdır. Çünkü 32'lik yaddaş tez dolur ve yaddaşın dolması da telefonun qızmasına ve müəyyən müddətdən sonra oyundan atmasına da səbəb olur. Ona da görə də 64'lük istifadə etməliyiz, daha məsləhətdir. Keçdik növbəti telefonumuza. 650-700 manat civarında iki telefon var. Bunlar da yenə də burada Xiaomi'dir. Çünki Azərbaycan piyasasında belə deyim də, Xiaomi'ya aşağı civarda, aşağı qiymətdə telefon istəsəz, oyun üçün, sırf PUBG üçün, olsun Call of Duty üçün ən yaxşı telefon markası məsləhət görədim. Yəni bu işin içində olan bir adam kimi sizə məsləhət görürəm ki, Xiaomi ən idealdır. 650-700 manat civarında iki telefon var, Note 8 Pro və Note 9 Pro. Bu telefonların ekran ölçüləri elə də böyük fərqlənmir. Ama belə deyim, prosesorları fərqlidir. Note 8 Pro hakkında danışaq. Note 8 Pro'da Mediatek prosesordur. Mediatek prosesor Mediatek Helio. Daha doğrusu Xiaomi'nin istifadə etdiyi Mediatek'in bəlkə də buraxdığı ən yaxşı prosesordur bu civarda. Hadisi 640-650 manat civarındadır telefonun qiyməti. Yəni hal-hazırda mən videonu həmin telefondan çəkirəm və istifadə etdiyim PUBG oynayanda istifadə etdiyim telefonum Note 8 Pro'dur. Həmsin bilirsiniz ki, iPad'dan da istifadə edirəm. Ekran ölçüsü 104.7 kvadrat santimetrdir. Note 8'in özündən böyükdür. Çünki Note 8 97 idi, bunda 104 kvadrat santimetrdir. 6 RAM 128 yaddaşlandı. 8 nüvəlidir. 8 nüvəli olması 4 nüvə bilirsiniz istifadə olunur. 4 nüvə gücə düşəndə 8 nüvə digər 4 nüvələr aktivləşir, 8 nüvə telefonun qızmasına səbəb olur. Amma Note 8 Pro'nun daxilində soyucu sistemi olduğu üçün bu telefonu rahatlıqla istifadə edə bilərsiniz. Yəni mən də siz görürsünüz, Call of Duty, həmçinin PUBG Mobile aylarda oynayıram, telefon artıca dekabr ayından məndədir. Yəni bir dəfə nə donma, nə qızma, elə bir şey problem olmuyor. Keçdik Note 9 Pro'ya, bir nəsil sonra gələn telefondur. Bu telefon 720G, yəni gaming prosesorla gəlib, sırf Xiaomi oyun üçün nəzərdə tutub bu telefonu. Bu telefon da həmçinin bizə Azərbaycana belə deyim də 128-i gəlməyib, 6 RAM-la gəlib, 64 yaddaşla.
Bu telefon da həmçinin, mən telefonların şəkil çəkməsi falan haqqında heç bir şey danışmayacağım. Sırf yəni bizə aid olan, PUBG-yə aid olan hissəsi barədə danışmaq istəyirəm. Ekran ölçüsü də bunun Note 8 Pro'dan bir azca böyükdür, 107 kvadrat santimetrdir. Bu da sizə daha böyük imkanlar sağlayır. Bu Note 8 Pro'dan haradasa aşağı yuxarı 50-60 manat civarında bahadır. Növbəti telefonumuz Note 10 Lite'dir. Note 10 Pro, Note 10'un özü yox. Xiaomi Note 10 Lite haqqında danışacağım. Bunda prosesor daha güclüdür, 732'dir. Bu telefon haricisi 950 min manat civarındadır. Yəni 1000 manat civarında telefon almaq istəsəz, yəni Note 10 Lite oyun üçün çox ideal bir telefondur. Deməli, ekran ölçüsü bu telefonlarda biraz daha kiçikdir. Note 9 Pro'dan, Note 8 Pro'dan biraz balacadır. Kiçikdir ekran ölçüsü, 102 kvadrat santimetrdir. Bir də telefonun akkumulyatorları haqqında məlumat vermədim. İndiyə qədər saydığım telefonlardan Note 8 4000 amper, Note 8 Pro 4500, Note 9 Pro 5020 amper idi. Bu Note 10 Lite'ın amperajı ancaq bateriyası 5260'dır. Yəni bu 1000 manat civarında deyərdim ki PUBG oynamaq üçün ən yaxşı telefondur. Bəzi ola bilər mən Facebook'da və digərlərindən sorğulaşdırımda və ya sorduğumuzda Mi 9T-ni də məsləhət görürlər. Amma o sırf iqravoy telefon deyil. Yəni iqravoy telefon istəsəz 730 Snapdragon 730 gaming versiyalı Note 10 Lite ən ideal telefondur bu civarda. Çeşitli 1000 manatın üzərində olan telefon, 1000 manatın üzərində iki telefon sizə məsləhət görəcəm. Bu ikisi də iPhone-a aiddir, Apple şirkətinə aiddir. Birincisi 1400-1500 manat civarında 8 Plus, iPhone 8 Plus-u məsləhət görürəm. iPhone 8 Plus-un da ekran ölçüsü kiçikdir, elə də böyük deyil, 83 kvadrat santimetrdir. Bionic, Apple 11 Bionic istifadə olunur prosesoru. Nüvə sayı 8-dir, RAM-ı 6-dır. RAM-ı 6 olmağına baxmayaraq, telefon çox gözəl, akıcı, yəni tuşlar demişkən, axıcılığı çox yaxşıdır videoların, video çəkməyin, PUBG oynayanda da həmsinin. Ekran ölçüsü full ekran olmadığına görə biraz bəzən ola bilər ki, sizi narahat eləsin, amma çox gözəl axıcılığı var. Oynayanda da həqiqətən bunu görəcəksiniz. Məsləhətli telefonda 1400-1500 manat civarında. Gəldik PUBG oynamaq üçün, belə deyim, qiyməti də yaxşı olan, özü də ən yaxşı olan telefon. Məsləhət görədim ki, XS Max-dır. XS Max, niyə iPhone 11, iPhone 11 Pro yox, sırf XS Max? Çünki XS Max-da 3D Touch var, amma iPhone 11-də Apple şirkəti 3D Touch-ı gətirmədi. Və XS Max-ın ölçüsü də, ekran ölçüsü də böyükdür, 102,9 kvadrat santimetrdir, 103 kvadrat santimetrlə yaxındır. Bateriyka həcmi az olmağına baxmayaraq PUBG oynamaq üçün ən ideal telefondur. 3100 bateriyka həcmidir, 6 nüvəldir. iPhone 12 Bionic istifadə olunur prosesorunda. Qiyməti də 2400-2500 manat arasında dəyişir bu telefonun. Belə dostlar, bacardığım qədər ən yaxşı telefonları dərləməyə çalışdım. İşi bacaranlardan məsləhət aldım. Ən yaxşı telefonlar hansıdır? 400 manatdan aşağı telefonlar da bəzdə ola bilsin ki, istifadəçilər, PUBG oynayanlar məsləhət almaq istəyər, amma məsləhət deyil. Çalışın, sırf oyun üçün istəyirsə, 450-500 manatın üzərində telefonlar istifadə edin. Çünki qızma, donma halları çox baş verəcək. Ümid edirəm ki, video xoşunuza gəldi. Əgər bəyəndinizsə, bu videonu paylaşmağı unutmayın. Çünki bu video həqiqətən çoxlarına kömək edəcək. Düşünürəm, dostlarınızla da bölüşün. Facebookda ola bilsən, WhatsAppda, WhatsApp qruplarında. Mənə də dəstək olmağı, abunə olmağı, like atmağı da unutmayın. Bu arada yuxarı solda siz öncəki videonu da görə bilərsiniz. PUBG Mobile-da hassasiyyətləri necə qurmaq lazımdır, e-sportda hassasiyyətləri necə qurulur. O videoma da baxmağı unutmayın. Bir sonraki videoda görüşərik. Özünüzə müayət olun. Hələlik.